Salam əz məktəbli dostlar, bugün səhifə 28-dən etibarən iş dəftərində bacardığım qədər mövzuları izah edəcəm. Ədədləri onluq və təkliklərə ayırmaqla fərqi tapın. Yəni, düşünürəm ki, artıq bu sizin üçün çox asandır. Baxın, 76-dan çıxıb 30-u. Əvvəlcə neyiniyib? Təklikləri çıxıb, alt təklikdən çıxıb, 0 təklik eləyib, 6. Onluqları 7 onluğum 70 eləyir, 3 onluğum 30 eləyir. 70-dən 30-un çıxıb 40 eləyib, yəni onluqları çıxmışım. Sonra isə onluqla təklikdə aldığımız cavabları toplayırıq. 40 + 6, 46. Bunu mən sizin üçün eləyib. 82-də neçə onluq var? 8 onluq var, 2 təklik var. 8 onluğum 80 eləyir, 2 təkliyim 2 eləyir. 50-də 5 onluğum var. 0 təkliyim var. 5 onluq 50 eləyir. 0 təklik 0 eləyir. Əvvəlcə mən nəyi çıxmalıyam? Təklikləri. 2 təklikdən çıxıram 0 təkliyi. 2 təklikdən 0-ı çıxanda eləyir 2. 2-nin biraz hərfini oxşadı. Aha. İndi onluqları çıxıram. 8 onluğum 80 idi. 5 onluğum isə 50 idi. Səksəndən də 50-ni çıxıram, 30. Yəni, 8 onluqdan 3 onluğu çıxanda eləyir, 8 onluqdan 5 onluğu çıxanda 3 onluğu eləyir, 3 onluğum da elə 30 demək. İndi isə cavabları toplayıram. Yəni, onluqlarda və təkliklərdə aldığım cavabı toplayıram, eləyir 32. Misalda burada yazıram, 82 çıx 50. Bərabərdir 32. Digərini özünüz yazın. Uşaqlar, misal 9-u necə edir? Burada əgər siz qabaq-qabağa, yəni səti şəkilində qarşı-qarşıya toplaya bilmirsinizsə, qarlama vərəqdə tez sütun şəkilində toplayıb çıxın. Bu zaman cavabı tez tapmaq sizin üçün rahat olacaq. Yəni, mütləq şəkildə əgər çıxmada problem yaşayırsınızsa, qaralamadan istifadə edin. Ümumiyyətlə, misal həll eləyərkən, məsələ həll eləyərkən mütləq şəkildə biz qaralamadan istifadə eləməliyik. Qaralama o deməkdir ki, yəni dəftərimizdən əlavə bir dəftər götürürük, orada toplama çıxmanı səhv və ya düz şəkildə həll eləyirik, qaralar, bütün səhvləri o vərəqə düşür. Lakin dəftərimizdə isə doğru cavabı tapıb yazırıq. Məsələ 10. Çəlləkdə 70 litr su var. Nə qədər var? 70 litr su var. Deyək ki, anar ağızları suladıqdan sonra çəlləkdə 30 litr su qaldı. Anar ağızları sulamaq üçün neçə litr su işlətdi? Əgər 70 litr var idisa və bu 70 litrdən 30 litri qalıbsa, 70-dən 30-u çıxıram, tapıram ki, deməli o 40 litrini işlədib. Deməli, 70 litrdən 30 litrini istifadə edib. Üzr istəyirəm uşaqlar. 70 litr su var idi. Ağacları suladıqdan sonra 30 litr su qalıb. Aha, 70-dən 30 litr qalan suyumuzdur. 70-dən 30 litr suyu çıxıram. Yəni, mən 70 litrdən qalan qabda, bu çəlləkdə qalan 30 litri çıxıram ki, görüm neçə litr su işlədib. Tapıram ki, 40 litr su işlədib. Əgər 70-dən 30-u qalıbsa, deməli, mən aradakı o 40 litri istifadə etmişəm. Məktəbin ikinci siniflərində cəmi 87 uşaq oxuyur. Deməli, deyək ki, 2A ilə 2B sinifidir və bu 2A ilə 2B-də ümumilikdə 87 şagird oxuyur. Onlardan 40 oğlandır. Əgər 87 şagirdin 40 oğlandısa, mən ikinci siniflərdə oxuyan qızların sayı tapmaq üçün nə edəcəm? 87-dən, yəni ümumi şagird sayından çıxıram 40 nəfər oğlanı. Tapıram ki, qızların sayı neçədir? 47. Bunu necə tapdım? 7 təklikdən 0 təkliyi çıxdım, elədi 7. 4 onluq, 8 onluqdan da 4 onluğu çıxdım, elədi 4 onluq. Deməli, ümumilikdə
ikinci siniflərdə neçə qız oxuyur? 47 qız oxuyur. Qızların sayı oğlanların sayından neçə nəfər çoxdur? Nə qədər azdır, nə qədər çoxdur deyərkən hər zaman çoxdan azı çıxırıq. Yəni, qızların sayı çox olduğu üçün qızların sayının, oğlanların sayını çıxıram, tapıram ki, qızların sayı 7 nəfər çoxdur. Bura isə sonuncu aldığımız cavabı yazırıq. Məsələ həllinə baxırıq. Mağazda 28 oyuncaq maşın var idi. Deməli, var idi 28 oyuncaq. Onlardan 6 gün ərzində satıldı. Satıldı 6 oyuncaq maşın. Mağazda neçə oyuncaq maşın qaldı? Qaldı sual oyuncaq maşın. Həllini necə eləyəcək? Əgər 28 oyuncaq var idisa və bu 28-in 6-sı satılıbsa, deməli 6-sı dükandan çıxıb da, satılıbsa deməli dükandan çıxıb. Və soruşur ki, mağazda neçə maşın qaldı? Çıxırsınız, cavab tapırsınız və mağazda neçə oyuncaq maşın qaldığında buraya yazırsınız. Uşaqlar, aldığınız cavab nədir? Nə olacaq? Mağazada qalan maşınların sayı olacaq. Məsəl üçün, gəlir, bunu mən yazım. Eləyir 22. Bu tapdığım 22 bilsiniz nədir? Məndən nəyi soruşurdu? Soruşur ki, mağazada neçə oyuncaq maşın qaldı? Deyir ki, 6-sı satılandan sonra nə qədər oyuncaq qaldı? 22 oyuncaq qaldı. Deməli, 6-sı satılandan sonra 28 oyuncaqdan 22-si qalıb. Baba bostanda 38 pomidor şitili, deməli, neçə pomidor şitili? 38. Bundan, yəni nədən? Bu 38-dən 8 ədəd az badımcan şitili əkdi. 8 dənə az. Baxın, pomidor 38 şitildir. Badımcan isə pomidordan 8 dənə azdır. Badımcan şitili nə qədərdir? Əgər 38 pomidordursa və bizə deyirsə ki, badımcan 8 dənə azdır, mən badımcanı tapmaq üçün 38-dən 8-i çıxıram. Edir neçə? 30. 30, 38-dən 8 dənə azdır. Deməli, nə qədər badımcan şitili əkdi baba? 30 dənə badımcan şitili əkdi. Uşaqlar, bəzən uşaqlar deyir, hə, 8 dənə badımcan şitili. Xeyr, bu badımcan şitili deyil. Bu 8 ədəd az pomidordan 8 dənə az olmanı göstərir. Yəni, badımcan pomidordan 8 dənə azdır. 8 ədəd azdır. Uşaqlar otağı bəzəmək üçün 46 bayraq astılar. Cəmi 46 bayraq. Bayraqların 20-si zolaqlı. Deməli, 46 bayraq asıblar ümumilikdə və bunların 20-si də zolaqlıdır. Qalanları isə ulduzlu idi. Ulduzlu bayraq, sual. Deməli, biz nəyi axtarırıq? Ulduzlu bayraqların sayını. Mənim ümumilikdə nə qədər bayrağım var? 46 bayrağım var. Biz bu bayraqlardan, yəni bu bayraqlarımızdan neçə zolaqlı idi? 20-si zolaqlı idi. Deməli, ümumi bayraqların sayından, yəni 46-dan, zolaqlı bayraqların sayını çıxanda yerdə qalan bayraqlar ulduzlu olur. Ulduzlu bayraqların sayını tapırsınız, yazırsınız. Məsələ 4. Anası Laləyə köynək almaq üçün satıcıya 50 manat verdi. Deməli, ana satıcıya nə qədər verdi? Verdi 50 manat. Satıcı 20 manat qaytardı. Qaytardı 20 manat. Köynək neçədir? Köynəyin qiymətini tapırıq. Əgər 50 manat ana veribsə və satıcı anaya 20 manat qaytarıbsa, 50-dən 20-si geri qayıdıbsa, deməli satıcıya neçəsi qalıb? 30-u qalıb. Deməli köynək neçə manatdır? Köynəyin qiyməti 30 manatdır. Qurbağa. Ay, üzr istəyirəm, qurbağa nə idi? Məsələ 5. Qurbağa 20 ədədinin üstündədir. Baxın, qurbağa 20 ədədinin üstündədir. Qurbağa hər dəfə irəli tullandıqda 4 vahid, geri tullandıqda 3 vahid hərəkət edir. Deməli, irəli tullansa 4 vahid tullanacaq.
geri qayıtdıqda isə 3 vahid geri qayıdır. Qurbağa 25 ədədinin üstünə düşmək üçün neçə dəfə irəli, neçə dəfə geri tullanmalıdır? Gəlin baxaq. Aha, əgər o 4 dəfə irəliyə tullanırsa, gəlsə 4 dəfə irəliyə olacaq neçədə? 24-də. Deməli, 24-də gələndə 3 addımda geri qayıdır. Deməli, 4 dəfə irəli, 3 dəfə geri. 4 dəfə irəli gedəndə gəldi 24-ün üzərinə, 3 dəfə geri qayıdanda qayıtdı 21-in üzərinə. İndi 21-dən yenə də irəliyə tullanda 4 addım tullanacaq irəliyə. Baxın, 21-dən 4 addım tullananda neçənin üzərinə gəldi? 25-in üzərinə. Deməli, irəli neçə dəfə tullanıb? İrəli 2 dəfə tullandı. Geri tullananda isə 1 dəfə tullandı. Bunu misal şəklində necə yazacaq? Yazacaq. 20 üstəgəl 4 çıx 3. Yəni bu şəkildə də yaza bilərik. 20 isə 4 gələndə 24, 24-dən də 3-ün çıxanda elədi neçə? 21. Və 21-dən də neçə addım irəli gedəcək yenidən? 4 addım irəli gedəndə gəlib çıxır elə 25-in üzərinə ki, bizim də axtardığımız onun 25-in üzərinə gəlməsi idi. Deməli, o 2 dəfə irəli tullanır, 1 dəfə geri. Məsələ 6. Ad günündə Samirə 45 hissədən ibarət robot konstruktoru bağışladılar. Neçə hissədən ibarət idi? 45 hissədən ibarət idi. O, yəni kim? Samir, robotu yığarkən qutuda 10 hissənin qaldığını gördü. Deməli, 45 hissə idi. O yığıb qutarından sonra gördü ki, qutuda 10 hissə qalıb. Samir hissələrin neçəsindən istifadə edib? 45-dən, yəni 45 ümumi saydan hissələrin sayından qutuda qalan 10 dənəsini çıxanda tapıram ki, yerdə qalanlar, yəni daha doğrusu 45 hissədən əgər 10 dənəsi qabda qalıbsa, digərlərini istifadə edib, neçəsini istifadə edibsə çıxıb tapıb yazırsınız. Ambarda 22 kisə kartof var idi. Nə qədər kartof var idi? 22 kisə. 16 kisə kartof da gətirdilər. Deməli, 22 kisə var, 16 kisə də gətiriblər. Deyir, ambarda cəmicə kisə oldu. 22-nin üstünə 16 gələndə eləyir 38. Günorta ambardan mağazaya 5 kisə kartof göndərdilər. Deməli, ona 22 kisə var idi, 16 kisə də gətiriblər. Olub 38. Sonra deyir ki, günorta, baxın, bu 38 kisədən neçəsini mağazaya göndəriblər? 5 kisəni mağazaya göndərdilər. 38 kisədən də 5 kisəsi göndərilibsə, neçə kisə kartof qalıb tapırsınız? Cavabını da yazırsınız. Baxın, 38-dən 5 çıxarkən aldığımız cavab hansı cavabdır? 5 kisə göndəriləndən sonra ambarda qalanların sayını tapırıq. 38-dən 5 çıxıb ambarda qalanların sayını tapacaqsınız. Diqqətinizə görə təşəkkür edirəm.